İkinci Qarabağ müharibəsində iştirak etmiş Qadir Cəfərov ona əlillik dərəcəsi verilməməsi və kapital bankı olan kredit borcunun silinməməsi səbəbilə prezident aparatı qarşısında etirazını bildirib. Vətəndaşın sözlərinə görə o məsələ ilə bağlı müxtəlif qurumlara müraciət etsə də nəticəsiz olaraq qalıb. Təfərrüatlar video reportajda. Mən Cəfərov Qadir Habil oldu. İkinci Qarabağ uğrunda gedən döyüşlərdə iştirak etmişəm və həmin döyüşlərdə 2 dəfə yaralanmışam. Mənim şikayətim onunla bağlıdır ki, nə düzgün əlilliyimizi vermirlər. Hər iki ayaqlarımdan qəlpə yarası almışam. Hər iki ayaqlarımdan qəlpə yarası almışam. Və ikinci səfər isə noyabrın 3-də Şuşa daşaltı əməliyyatlarında yaralanmışam. Və baratromu almışam. Sağ gözümdə görmə qabiliyyətində məhdudiyyət yaranıb. Və sağ qulağımda eşitmə qabiliyyətində problemlər yaranıb. Dəfələrlə müraciət etsəm də hal-hazırda müalicəyə ehtiyacım olduğu halda mənə xidmətə yararlı yazdılar. Müqaviləm də qurtarıbdır. Artıq xidmət eləmirəm. Yəni səhhətim ona yol vermir ki, mən xidmət edeyim. Kapital Bank'a kredit borcum var. Kapital Bank'daki müraciətlərimizə baxmır, yalandan vədlər verərək. Mən getmişəm dünənlərin çəkilişlə ora, mənə Allahlılar apardılar ora. Mənə deyir ki, sən biz kömək edə bilmərik. Gərək sənin deyir, əyağın olmasın, qolun olmasın, gözün olmasın, biz onda sənə dəstək olaq, kömək edək. Anam 15 il asma xəstəsi idi, anamın pensiyasını kəsdilər. Hal-hazırda səhhətimlə bağlı ciddi problemlər var. Buna baxmayaraq, əlillərin bərpa mərkəzi anamın da pensiyasını kəsib, özüm də kirayədə yaşayıram. Özüm Ağzabədi rayonundanam. Ağzabədi rayonunun icrabatçısı tərəfindən cənab prezidentə telegramma vurmuşdum. Ağzabədi rayonunun icrabatçısı deyir ki, cənab prezident tərəfindən bizə elə bir göstəriş olunmur ki, qazilərə biz dəstək olaq. Hansısa bir cəhətdən, maddi cəhətdən. Mən də deyirəm ki, heç olmasa ev tikirməyinə kömək edirik. Mən demirəm, amma ev tikim verir. Ağzabədi rayonunun icrabatçısı deyir ki, biz sizin problemi həll edə bilmirik. Cənab prezident, sizin verdiyiniz göstərişləri məmurlar yerinə yetirmir. Bizləri yəni disindirirlər. Yəni bu büyükü gündə döyüş olsa, torpaqlarımız uğrunda canımızı verməyə yenə də hazırıq. Sizin dəmir yumruğunuz sayəsində torpaqlarımızı işğaldan azad elədik. Torpaqlarda sipər kimi olduq. Biz vəzifə borcumuzu yerinə yetirdik. Bizim ana vətənimizə, Qarabağımızı qaytardıq. Sizin sayənizdə, şəhidlərimizin sayəsində, qazilərimizin sayəsində, hərbçilərimizin sayəsində torpaqlarımızı işğaldan azad elədik. Bugünkü gündə hərbçilərin və qazilərin problemlərinə baxan yoxdur. Ancaq mənfi fikirlər nəsin üstünüzə yönəldirlər ki, onun da başında duran cənab prezidentdir və biz də inanmırıq ki, siz elə bir yəni göstəriş verəsiniz. Hər zaman qazilərə dəstək olmağınıza və dəfələrlə çıxışlarınıza demisiniz ki, veteranların, şəhid ailələrin, qazilərin problemlərinin yerindəcə həll edin. Mən sizdən xahiş edirəm ki, məni qəbul edəsiniz. Prezident aparatına mən öz dərdimi, sərimi deyim sizə. Yəni bu cür yaşaya bilmirəm artıq. Mən dözə bilmirəm. Yəni bu haqsızlıq, özüm xəstəyəm, müalicəyə ehtiyacım var. Nə ailədə ailəmlə dolana bilirəm, evdəkilərlə dolana bilirəm. Nə də ki, mənim psixoloji cəhətdən durumum yerində deyil. Qış da gəldisə ağrılarım çoxalır. Ayağımda sinirdə olan qəlpə mənə çox incidir. Sizdən xahiş edirəm ki, bizim müraciətimizi işıqlandırın. Cənab prezidentimizə səsimizə səs versin. Kapital Bank'a dünənlərim getdim, yaxınlaşdım. Kapital Bank'da Anar Səmədov mənə deyir ki, biz qazilərə və şəhid ailələrinə yəni belə bir xidmət göstəririk ki, yəni şəhid olursaq kreditini silirik və qazilərdəki yəni qol olmaya, qılç olmaya, göz olmaya. Başa düşmərim, mənim də gözümün birində məhdudiyyət var və sağ qulağımda eşitmə qabiliyyətində problem var. Ayağımda da qəlpə var. Ayağımın ağrısı mən tutanda mənim ayağım sağ tərəfim yığılır. Bugünkü gündə verilən dəyər qiymət budurmu bizə? Ona danışıqda mənə danışırsın ki, sənin gərək ayağın olmasın, qılçın olmasın, gözün olmasın, mən sənə yardım edim. Cənab prezidentimizə şikayətimizi bildirmək istəyirik ki, müraciətimizə baxılsın. Yəni çox xahiş edirəm sizə. Cənab prezidentə dəfələrlə telegramma vurmuşam, göndərmişəm. 15-16 manat, 18 manat, yoxsa bir 20 dənə telegramma göndərmişəm, qəbuluna belə yazmışam. Bəlkə də orada oturanlar bilmirəm kimlərdir. Yəni bəlkə də müraciətimizi bizə cənab prezidentimizə səsləndirməkdə çətinlik çəkir və yaxud da ki, hansısa qanunda problem var. Yəni ona görə də cənab prezidentimizə səsimiz gedib çatmır. Burada çıxıram, danışıram, mənə çağırırlar ki, siz niyə hərbi formada çıxış edirsiniz? Mən başa düşə bilmirəm. Deyir ki, düşmən baxır bu videonu, nə edir? Mən o şəraiti yaratmayın ki, düşmən də baxsın və yaxud da mənfi fikirlər yönəlsin. Bu formada mən canımı qoymuşam. Mən də bu formanı geyməyə layiqəm. Sizlər də çalışın, layiqincə xidmət edin. Qazilərin və şəhid ailələrin problemlərini yerində həll edin ki, bugünkü gündə qazilər çıxıb hansısa bir hərəkət eləməsin. Və ən azından 3-cü qrup düşür mənə. 2-ci qrup istəmirəm. Mənim qrupum versinlər, müalicə elətdirsinlər məni. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.